Bu gün ən uğurlu şirkətlərdən olan və eləcə də Azərbaycanda kifayət qədər istifadəçisi olan Coca-Cola haqqında danışacağıq. Gəlin birlikdə bu şirkət haqqında bilmədiyimiz 10 faktla tanış olaq. İlk öncə dərman kimi istifadə üçün nəzərdə tutulan Coca-Cola 1886-cı ildə Amerikanın Georgia ştatının paytaxtı Atlanta şəhərində əczacı John Pemberton tərəfindən yaradılmışdır. John Pemberton Amerika vətəndaş müharibəsi zamanı orduda xidmət etmiş və döyüşlər zamanı yaralanmış və ağrılarını yüngüllətmək üçün morfindən asılı vəziyyətə düşmüşdür. Morfindən asılılıqdan xilas olmaq üçün digər ağrıkəsicilərlə təcrübələrə başlamış və nəticədə morfinin əvəzləyicisi kimi istifadə üçün nəzərdə tutulmuş Coca-Cola-nın əsasını qoymuşdur. Coca-Cola-nın ilk reklamında onun yorğunluq, baş ağrısı, sinir bozunluğu kimi problemlərə şəfa olduğu bildirilirdi. Hətta ilk reklamda şüarı "Yorğunsan, onda Coca-Cola iç" kimi qeyd olunmuşdu. John Pemberton o vaxt günə maksimum 9 ədəd Coca-Cola sata bilirdi. İlk il ümumi satışdan gələn xeyir $50 təşkil edirdi. 1888-ci ildə Coca-Cola-nın formulu biznesmen Asa Griggs Candler tərəfindən $550 alınaraq 1892-ci ildə Coca-Cola şirkətinin əsası qoyulur. Məhz Candler'in marketing xətti şirkətin bölməsində çox böyük rol oynamış və 20-ci əsrdən Coca-Cola-nın qazlı içki bazarında dominantlığa yerlənməsinə səbəb olmuşdur. Baş qərargahı hal-hazırda Atlanta, Georgia'dadır. Coca-Cola'nın sirri tərkibini çox az sayda insan bilir. Bəzən hətta yalnız 2 nəfərin bildiyinə qədər məlumatlar bildirilir. Bu sirli qarışım o insanlar tərəfindən yaradılır və daha sonra dünyanın 900-dən çox qablaşdırma zavoduna göndərilir. Coca-Cola'nın tərkibinin açıqlanan hissəsi isə karbonlaşdırılmış su, şəkər, kofein, fosfor turşusu, karamel və təbii dadlandırıcılardan ibarətdir. Məhz qeyd edilən bu təbii dadlandırıcılar gizli saxlanılır. İlk Coca-Cola məhsullarının iki əsas tərkib hissəsi kokain və kofeindən ibarət idi. Kokain koka yarpağından, kofein isə kola fındığından alınırdı. Coca-Cola'nın adı da məhz buradan götürülmüşdü. İlk məhsulların hər bir şüşəsində 9 mg kokain mövcud idi. Lakin 1903-cü ildə kokain Coca-Cola'nın tərkibindən çıxarılır. Coca-Cola hal-hazırda dünyada içki bazarına dominantlıq edən ən geniş yayılmış məhsuldur. Hər gün dünyanın 200-dən çox ölkəsində 1,9 milyard Coca-Cola məhsulu istehlak olunur. Lakin iki ölkədə rəsmi satışına rast gəlinmir. Bunlar Kuba və Şimali Koreyadır. ABŞ tərəfindən Kubaya qarşı 1962-ci ildən bəri ticari embargo tətbiq olunduğuna görə, Şimali Koreyanın isə anti-amerikan siyasəti nəticəsində Coca-Cola bu ölkələrə rəsmi şəkildə ixrac olunmur. Lakin hər iki ölkənin qara bazarında kolanın satıldığı hallar müşahidə olunmuşdur. Coca-Cola şirkəti təkcə bildiyimiz Coca-Cola içkisini deyil, 3500-dən çox müxtəlif içki növləri istehsal edir. Buna Coca-Cola-nın fərqli dadlı digər növləri və Fanta Sprite da daxil olmaqla fərqli brendləri daxildir. Əgər günə birini içsək, hamısını içib yoxlamaq üçün insana 9 ildən də çox müddət lazım olacaq. Ən çox Coca-Cola içən millət Meksikanlardır. Bir Meksikana ilə orta hesabla 745 butulka Coca-Cola düşür. İkinci yerdə adam başına 405 şüşə düşməklə Amerikanlar durur. Kanada 259 butulka ilə üçüncü yerdədir. Ən az içilən yerlər isə Hindistan və Çindir. Hindistanda adam başına 12, Çində isə adam başına 38 şüşə Coca-Cola düşür. Ümumi sərvəti 180 milyardla ölçülən Coca-Cola şirkəti yalnız 2017-ci ildə məhsul satışından 35 milyard gəlir əldə etmişdir. Şirkətin ən məşhur 20 brendi ilə 1 milyarddan çox satış edir. 2012-ci ilin iyununda Myanmarda da satışa çıxması ilə Coca-Cola rəsmi olaraq Kuba və Şimali Koreya istisna olmaqla dünyanın hər bir ölkəsində mövcuddur. Okey sözündən sonra Coca-Cola dünyada ən çox başa düşülən ikinci sözdür. İzlədiyiniz üçün təşəkkürlər. Bəyənib abunə olmağı unutmayın.